Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 16 oktyabr 2020 yılının astroloji prognozlarını təqdim edirəm. Qoç bürcü, himayənizdə olan kiçik yaşlılara diqqətlə yanaşın. Çünki kosmik fon bugün uşaqların zədələnə biləcəyini xəbər verir və yalnız siz bunu əvvəlcədən duya bilərsiniz. Nahardan sonra büdcənizdə artım da gözlənilir. Buğa bürcü, səbirli olmaq bir yerə qədərdir. Çünki həyatda elə məqamlar var ki, cəld reaksiya bildirməlisiniz. Saat 12-dən 16-ya qədər, yəni 12-dən 4-ə qədər sizə belə bir taktika lazım olacaq. Həm söhbətiniz olan hər adama etibar etməyin. Əkizlər bürcü. Daha çox işgüzar bir təqvim kimi yadınızda qalacaq. Ötən həftədən yığılıb qalmış iş problemlərini yenidən hərəkətə gətirmək və sürətlə başa çatdırmaq lazımdır. Axşama doğru diqqətli olmalısınız. Xərçəng bürcü. Sənədləşdirmə işlərində bir qədər diqqətli olun. Xüsusən də nahara qədər. Bunu bacarsanız gün ərzində hər hansı probleminiz olmayacaq. Daxili sabitliyinizi qorumaq üçün yaxşı həm söhbət seçməlisiniz. Şir bürcü. Qətiyyətli olmaq indi başlıca vəzifənizə çevrilməlidir. Əks təqdirdə sizə qarşı olanların sayı arta bilər. Günortadan sonra nəzərdə tutduğunuz planların həllinə doğru sürətli gedişiniz olacaq. Qız bürcü, təxminən saat 12-yə qədər daxili sabitliyinizi qoruyun. Ələl xüsus da fəaliyyət müstəvisində diqqətli olun. Bunun öhdəsindən gəlsəniz, günün sonraki saatlarında, yəni 12-dən sonraki dövrdə ümumi gedişatdan xeyli razı qalacaqsınız. Tərəzi bürcü, maliyyə baxımından uğurlu gün hesab etmək olar. Bu səbəbdən pulla bağlı bütün planlarınızı hərəkətə gətirin. Ulduzların düzümü hazır ki, mərtəbəyə gəlməyinizdə rolu olan insanları unutmamağı da tövsiyə edir. Əqrəb bürcü. Qarşınızda neytral bir gün durur. İştirakçısı olduğunuz proseslərdə qeyri-adi bir olay baş verməyəcək. Amma daha çox müsbət yönümlü mənzərə yaratmaq üçün səylərinizi artırmalısınız. Oxatan bürcü, saat 14-16 aralığını nəzərə almasaq, yəni 2-dən 4-ə qədər olan dövrü nəzərə almasaq, bu təqvim xeyrinizə işləyəcək. Özünüzü çıxılmaz durumda hiss etməkdənsə reallığa uyğun addım atın. Başqalarının şəxsi həyatına müdaxilə etməyin. Oğlaq bürcü, iş münasibətlərini şəxsi münasibətlərlə qarışdırmayın. Bu, nəzərdə tutduğunuz hədəflərə çatmaqda sizə mane ola bilər. Ağıllı və təcrübəli adamların məsləhətlərindən yararlanın. Bugün səfərə çıxmaq o qədər də səmərəli deyil. Su dökən bürcü. Ağlınız kəsməyən hər hansı işə qol qoymayın. Son zamanlar təcrübəniz olmayan sahələrə girişməyiniz sizi pərt edə bilər. Günün ikinci yarısını sevgiyə, qohumluq münasibətlərinə həsr edin. Və nəhayət sonuncu bürcümüz balıqlar. Günün ümumi mənzərəsi sizi qane etməyə bilər, amma bütün daxili gücünüzü səfərbər etməklə bu gərginlikdən qurtula bilərsiniz. Xüsusən də nahardan sonra zamanı xeyrinizə dəyişmək imkanınız olacaq. Məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.